Milli Azadlıq Hərəkatının lideri, Azərbaycanın sabiq prezidenti Əbülfəz Elçibəyin vəfatından 21 il keçir. Elçibəy 2000-ci ilin avqust 20-sində müalicə olunduğu Türkiyədəki Gülhane Hərbi Tibbi Akademiyasında vəfat edib. O, 1938-ci il iyunun 24-də Ordubad rayonunun Kələki kəndində anadan olub. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsini bitirib. Azərbaycanda başlayan xalq hərəkatının liderlərindən, Azərbaycan xalq cəbhəsini yaradanlardan biri və ilk sədri olub. 1992-ci ildə prezident seçilən Əbülfəz Elçibəy bir il sonra Gəncədə başlayan qiyam nəticəsində Bakını tərk edərək Kələkiyə gedib. Milli Məclisin qərarı ilə səlahiyyətləri ləğv edilən Əbülfəz Elçibəy fəaliyyətini Azərbaycan xalq cəbhəsinin partiyasının sədri kimi davam etdirib. Uzun süren ağır xəstəlikdən sonra 2000-ci ilin avqustun 22-sində vəfat edən Əbülfəz Elçibəy Bakıya gətirilərək Fəxri Xiyabanda dəfn edilib. Əbülfəz Elçibəy Azərbaycan tarixində necə yadda qalıb sualını versək, yəqin ki, qısaca olaraq belə xarakteriz edilər. Ən vacib işlərdən biri kimi Azərbaycanda ordu quruculuğun başladılması prosesini qeyd etmək olar. Ordumuz ilk dəfə Əbülfəz Elçibəyin hakimiyyəti dövründə uğurlu əməliyyat keçirdi. Xaricdən göndərilən separatçılara qarşı əməliyyat nəticəsində ermənilər tərəfindən işğal edilən Ağdərə, Ağcıkənd düşməndən təmizləndi. Elçibəyin dövründə pul vahidi dövrəyə buraxıldı və Qafqazda ən işlək və dəyəri yüksək olan valyuta kimi hələ də dövrəyədədir. Bundan başqa Əbülfəz Elçibəyin zamanında uzun müddət ehtiyac duyulan təhsildə islahatlar həyata keçirildi. Universitetlərə qəbul üçün test üsulu tətbiq olundu. İlk dəfə olaraq minlərlə azərbaycanlı gənc heç bir neqativ hallar olmadan təhsil almaq imkanı qazandı. Bundan başqa Əbülfəz Elçibəyin şəxsi iradəsi ilə həyata keçirilən çox mühüm hadisə Azərbaycan ordusunun çıxarılması oldu. Xüsusilə bu ona görə önəmli idi ki, nəinki Şərqi Avropa, Almanya kimi böyük dövlətin ərazisində Rus ordusunun hərbi birləşmələri qaldığı halda Azərbaycanda bu problem sivil, operativ şəkildə həll edildi. Rus ordusu ölkədən çıxarıldı. Xalq cəbhəsi hakimiyyət dövründə 100-dən artıq dərslik milli mənəvi dəyərlərimizə uyğun şəkildə yenidən yazıldı, şagirdlərin istifadəsinə verildi. Bir illik hakimiyyət dövründə keçmiş Sovet dövründən qalmış iqtisadi sistemdə dəyişikliklər başladı. Müasir dövrün tələblərinə uyğun olaraq bazar iqtisadiyyatında keçid üçün lazım olan dövlət qurumları yaradılmağa başladı. Bank sistemində islahatların aparılması barədə qərarlar qəbul edildi. Bir il ərzində Milli Məclisin bu istiqamətdə 100-dən artıq qanun layihəsi müzakirə edilib təsdiqləndi. Görülən tədbirlər nəticəsində 1993-cü ilin mart ayından başlayaraq əvvəlki sistemdən, yəni Sovet dövründən qalma iqtisadi böhran dayandırıldı. İqtisadiyyat 6% artımla müşahidə olundu. Müasir tipli ordunun qurulması üçün də ciddi addımlar atıldı. Bu sahədə Türkiyə ilə əməkdaşlıq üçün şərait yaradıldı. Türk hərbi mütəxəssisləri ordu quruculuğuna cəlb olundu. Əbülfəz Elçibəyin bir il müddətində xarici siyasətlə bağlı müəyyən etdiyi kurs bugün də davam etdirilir. Belə cür deyək, fağır bir prezident tapmışdınız, fağır bir aparat tapmışdınız. Sağdan da döşüyürdü, soldan da döşüyürdü. Kim eləyirdiniz? Mən elə sanırım ki, azad bir demokratik cəmiyyət yaranır.